hal-hazırda düşmənlə təməs xəttindəyik. Gördüyünüz təpənin arxasında ermənilər var və amma ora Azərbaycan torpaqlarıdır və burada tez-tez cəbhə xəttini ermənilər pozurlar. Tez-tez burada güllə səsləri olur və burada əskərlər hal-hazırda vətənin keşiyini çəkirlər. Onlar indi öz növbələrini dəyişirlər. Gördüyünüz bu torpaqlar Ağdamın işğal altında olan torpaqlarıdır. İllərdir ki bu torpaqlar boşdur, əkib becərilmir. Bura isə Ağdamın Azərbaycanın nəzarətində olan torpaqlarıdır. Sakinlər öz torpaqlarını əkib becərirlər. Ağdamın sərhəd rayonlarında insanlar güllə səsi ilə yaşamağın necə hiss olduğunu yaxşı bilirlər. Burada sakinlərin evdən çıxıb hansısa işlə məşğul olması, uşaqların həyətdə oynaması təhlükəlidir. Bizdə bax belədir ki, evimiz 2 mərtəbəlidir. Ama bir mertebesinde istifade edilmiyor. Öyle bir alt evde alevi yığılmışıq. Bir yerde kalırıq ama üst evimiz orada, boş, orada yaşayamıyor. Öyle düşmanlar atır, oradan ışığı görürler, atırlar. Ona göre biz orada yaşayamıyoruz. Öyle hamımız yığılmışıq diye bu alt eve. Orada yaşayırıq. Öyle. Bak böyle. Yani çok pis günlerle yaşayırıq. Böyle bütün gününü qorxu içində yaşayırıq. Bəs heç fikirləşmisiniz ki, buradan köçməyi, burada... Yox, buradan hara köçümdən. Mən gözüm açandan mənim valideynlərim de burada böyüyüb. Bizim hamımız, nəfə deyim, qohumlarımız da burada, qəbristanlığımız da atam rəhmətə gedib dəfn eləmişik. Mən onun qəbrini qoyum, hara gedim. Bak belə, yani, şimdi yaxşı olardı ki, bu düşmənlər de buradan çəkilib gedərdi, biz de azad öz hayatımızı yaşayardık, çıxardık, evimiz olanla biz yığılmışıq bir evde yaşayırıq. Bir yana çıxıb işləyəmir ya, bir yana çıxan kimi o dövbe zəng edirlər ki, atırlar, bəs ardasan gəl, gəl görək, nə ayırırıq, bax belə, heç ara çıxanmırıq. Bəs ailənizin nətər dolanırsınız? Vallahi elə deyil, bax belə, qapıda bacadır, töyük düzədən, mənim bir 5-6 qoyun var, onda qoyunda su yoxdur ki, məhlən suluyasan, otola, qoyma ya. Bak belə. İndi o boyda birinci sinifə gedir, özüm əlimlə aparıram, gedirəm duran məktəbin ağzına gözləyirəm, bir də çıxanda götürüb gəlir. Ki, onlar atarlar bir qəfil, atırlar da. Ben bizden gecə atırlar, qorxur ki, ermənilər gəlir bizi götürə aparır. Oturamayız da, məhləmizdə, öz həyatımızda dura bilmirik. Atılanda qorxuruq, tökülür təpəmizə. Ordumuz da burada yaxındır, olsun, ordumuza görə düzdür, qorxmuruq orduya görə, axırıncı edirik. Yani ona görə deyilə bizim narahatçılığımız bu düşmənlərdəndir. Öz evimizdə, deməli, öz evimizdə yaşaya bilmirik, üst mərtəbədə yaşaya bilmirik. Ona görə ki, ora qəlbidir, nə işıq yandıra bilmirik, nə ora çıxıb düşə bilmirik. Öz yaşayışımızı deyil aşağıda, birinci mərtəbədə yaşayırıq, öz dediyimiz evlər elə-elə qalır burada. Ağdam 1993-cü il iyun ayının 23-dən Ermənistan silahlı qüvvələri tərəfindən işğal olunub. İşğala görə Ağdamın yalnız 10 kəndi Azərbaycanın nəzarəti altındadır. Mən hal-hazırda Ağdamın ən yüksək zirvəsi olan Bayraq meydanındayım. Bu gördüyünüz evlərdə sakinlər hər gün ölümlə üz-üzə gəlsələr də onlar yaşadığı evi tərk etmirlər və bir gün Ağdamın işğal altından azad olunacağına inanırlar. Fəridə Aliyeva, ANN.az, Ağdam.